taxıllarımız, yoncalarımız yandığına baxmayaraq, biz bunu bu dəqiqə suvarmağa heç bir imkan yoxdur. Təbii su gəlmir, mexaniki vasitələrlə su gəlməyinə imkan verilmir. Bütün ölkədə olduğu kimi Goranboy rayonu Qızılhacılı qəsəbə sakinləri də su problemindən əziyyət çəkirlər. Bu Miraq Media müraciət edən qəsəbə sakinləri bildirirlər ki, əyətiyanı torpaq sahələrini əkib becərə bilmirlər. Buna səbəb isə qəsəbəyə suyun verilməməsidir. Dəfələrlə aidiyyatı qurumlara müraciət edən sakinlər iddia edirlər ki, Goranboy rayon suvarma sistemləri idarəsinə İlqar Məhərrəmovun rəhbər təyin olunmasından sonra qəsəbə su üzünə həsrət qalıb. Öz şəxsi hesablarına boruları təmir etdirən sakinlərə İlqar Məhərrəmov müxtəlif bəhanələrlə sudan istifadəyə imkan vermir. Melioraisiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə və digər qurumlara müraciət edən sakinlər nəticə əldə edə bilmədikləri üçün son ümid yeri kimi ölkə başçısı İlham Əliyevə müraciət etmək qərarına gəliblər. Bu müraciətimiz eləyirik ölkə başçısı cənab İlham Əliyevə, ölkədə səlahiyyətli dövlət orqanlarının nümayəndələrinə. Bu su problemindən əlaqədar şikayətimiz var. Şikayətimiz ondan ötürüdür ki, Goranboy rayonunun su varma sistemləri idarəsinə 2 il bundan əvvəl İlqar Məhərrəmov adlı bir şəxs təyin olunub. O gələndən Qızılhacılı qəsəbəsini su üzünə həsrət qoyub Goranboy rayonunda. Təbii suyun gəlməyinə imkan vermir. Mexaniki vasitələrlə Qarabağ kanalından gələn durba xəttindən bunu göstərirəm. Su gəlməyinə imkan vermir. Bu durbanı öz şəxsi vəsaitimiz hesabına dəfələrlə svarkaladıq, düzəltdirib, bərpa elətdirmişik. Ancaq buna baxmayaraq, İlqar Məhərrəmov müxtəlif bəhanələr altında ərazimizi, torpaq sahələrimizi suvarmağa imkan vermir. Artızan quyularında da vəziyyət həminki vəziyyətdədir. Quyular qırılanda yığıb əhali tərəfindən pul verilməsə, 500 manat, 1000 manat heç cür onun düzəlməsi mümkün olmur. Buna görə də hal-hazırda mart ayının axırıdır, Noruz bayramından sonra çəkilib bu çəkiliş. Taxılların, arpaların, araqların, yoncaların suvarılma mövsümüdür. Taxıllarımız, yoncalarımız yandığına baxmayaraq, biz bunu bu dəqiqə suvarmağa heç cür imkan yoxdur. Təbii su gəlmir, mexaniki vasitələrlə su gəlməyinə imkan verilmir. Bununla əlaqədar hal-hazırda biz bugün də Goranboy İcra Hakimiyyətində olduq, müraciət elədik. Oradan bizə deyirlər ki, bizim İlqar Məhərrəmova gücümüz çatmır. Bu barədə də yazıb prezident aparatına məlumat vermişik. Melioraisiya Su Təsərrüfatına heç bir onun haqqında tədbir görmür. Ölkə başçısından, səlahiyyətli orqanlardan xahişimiz odur ki, bu qanun tanınmaz rüşvətxor məmur haqqında ciddi tədbir görürsün. Nə deyirsiniz acaba? Tədbir görürsünmü? Görürsünüz. Evet, ona sonra geldim.